Qələbəmizi şərtləndirən əsas elementlərdən biri silahlı qüvvələrimizin keçən illər ərzində ən mükəmməl silah sursat və texnika ilə silahlandırılması. Bundan əlavə, ümumiyyətlə, əməliyyat planının mükəmməl halda hazırlanması. Silahlı qüvvələrinin bütün qurumlarının yüksək döyüş hazırlığı. Şəxsi heyətin yüksək mənəvi psixoloji vəziyyəti silahlı qüvvələrimizin qalibiyyətinə əsaslandırıldı. Əsas da məqam ondan ibarətdir ki, düşmən əməliyyatların başlanması zamanı bizim əsas əks həmlə istiqamətimizi düzgün müəyyən edə bilmədi. Digər tərəfdən qüvvələr nisbətini bütün dövr ərzində düzgün doğru hesablaya bilmədi. Bundan əlavə bu əməliyyatın içərisində bizim bütün silahlı qüvvələr növlərinin, xüsusi təyinatlarının, kəşfiyyat qruplarının çox yüksək səviyyədə koordinasiya olunması 44 gün ərzində bu bölmələrin, artilleriya bölmələrimizin, hava hücumu pilotsuz uçuş aparatları ilə dəstəklənməsi nəticəsində 44 gün ərzində 130 kilometrə qədər bir məsafəni hansı maneələrdən keçərək qət edə bilməsi tarixdə hələ çox incələnəcək. Ona görə bizim bu qələbəyə gedən yolda ilk öncə biz hamımız şəhidlərimizə minnətdar olmalıyıq, qazilərimizə Allahdan şəfa diləməliyik və biz hər birimiz bilməliyik ki, artıq Azərbaycan 90-cı illərin silahlı qüvvələri Azərbaycan 90-cı illərin silahlı qüvvələri deyil. Halbuki ermənilər bizim haqqımızda elə düşündü ki, 2020-ci ildə də döyüşən azərbaycanlılar 93-cü ildəki azərbaycanlıların silah sursatı ilə döyüşmüş olmuşum olacaqlar. Buna görə də mənə elə gəlir ki, Şuşa əməliyyatının özü ayrıca bir tarixdə silahlı qüvvələr adımıza incələnməlidir. Şuşa əməliyyatının özünü incələyəndə biz mütləq fikir verməliyik bizim xüsusi təyinatlar və kəşfiyyat bölmələrinin mənəvi psixoloji vəziyyətinin yüksək vəziyyətdə olmasının. Bizim bölmələrimiz bütün əməliyyatlar boyu nə bir yaralını, nə bir şəhidi döyüş bölgəsində saxlamadılar. Onlar hər biri Şuşaya qədər aparılıb çatdırıldı. Ona görə də silahlı qüvvələrin Şuşa əməliyyatı ayrıca bir incələnmənin mövzusudur. Çünki düşmən belə deyək, ən yüksək hərbi ekspertləri belə bugün Şuşa əməliyyatını Azərbaycanlılar tərəfindən, yəni bizim silahlı qüvvələrin xüsusi təyinatları necə aparıldığını hələ müəyyən edə bilmirlər. Yəni onlar bunu tam açıqlığından dəyərləndirə bilmirlər. Ona görə də mən düşünürəm ki, silahlı qüvvələrimizin bütün əməliyyatı boyu istər texniki dəstək göstərən pilotsuz uçuş aparatları daxil, artilleriyanın atəş dəstəyi daxil, bütün bu xüsusi xidmət növlərinin, xüsusi təyinatların, kəşfiyyatların qarşılıqlı əlaqəsinin təşkil edilməsi baxımından mükəmməl bir əməliyyat idi.